Ali Məhkəmənin sədri Nehrəmli Ramiz Rzayev. Səyyad Qafarini söydüm, Xuraman Məhərrəmlini söydüm, Qəhrəman Allahverdiyevi söydüm. Bu qəhbə balalarının, arvadı qızı qəhbələrin başında sən arvadı qəhbə, anası cırıq, qızları qəhbə deyənirsən. Sənin lişni var yoxuva soxu. Sənin lişni arvadıvın, qızıvın, gəlinlərinin ağzına verir. Kimə görə? Hazı İbrahim Nehrəmliyə görə. Ramiz Rzayev, sən arvadı qəhbəsən, qızı qəhbəsən. Sən gəlinləri qəhbəsən. Sənin o general oğlanlarının gəlinlərinin ağzına verim. Sənin nəslinin ağzına verim. Sənə o Nehrəmli nəslin var, ha, qəhbə nəslin. Söhbət sənin nəslindən gedir. Sənə hörmət eləyənlərin var, yoxuna soxum. Sən arvadı yenə deyirəm, qəhbəsən, qızı qəhbəsən. Çünki mənim torbamı tikdin Hacı İbrahim Nehrəmliyə görə. Hacı İbrahim Nehrəmlinin arvadın, qızın, anan mənimdir. Qəhbə bala.